Paytaxt Bakıda gələcək üçün yenilən şüarı ilə 3-cü Maliyyə və İnvestisiya Forumu keçirilir. 3 paneldən ibarət 500 nəfərdən şirkət nümayəndələrinin iştirakı ilə təşkil edilən forum ölkəmizdə maliyyə və investisiya sahəsinin inkişafına dəstək və sahə üzrə yerli kadrların daha da təkmilləşdirilməsini hədəfləyir. 3-cü ildir Azərbaycanda bu forum təşkil edilir. Forumda bank, sığorta sektoru, maliyyə, vergilər, mühasibatlıq, fintechlər və müxtəlif ölkənin qabaqda gedən holdinglərinin, şirkətlərinin, rəhbər işçilərinin iştirakı ilə 14 spikerin timsalında bütöv günü əhatə edən bir tədbir olacaqdır. Maliyyə forumunun məqsədi maliyyə investisiya vergilər sahəsində maarifləndirmə fəaliyyəti ilə məşğul olmaqdır.